Sabahdan etibarən Azərbaycanda koronavirusa qarşı vaksinasiya prosesinin birinci mərhələsi başlayır. Qeyd edək ki, vaksinasiyada könüllülük prinsipi əsas götürüləcək. Birinci mərhələdə səhiyyə işçiləri, 65 yaşdan yuxarı şəxslər, hüquq mühafizə orqanları tərəfindən əks epidemik tədbirlərə cəlb olunan heyət vaksinasiya olunacaq. Azərbaycan sosial və insanların sağlamlığına diqqətlə yanaşan ölkə imicini həm sözdə deyildiyi kimi əməldə də təsdiq edir. Bütün bunlar onu göstərir ki, ölkə rəhbərinin də qeyd etdiyi kimi, dövlətin ən vacib məsələlərindən biri insanlarımızın sağlamlığıdır. Bütün digər məsələlər bu zaman arxa plana keçir. Və ilkin vaksinasiya edən ölkələr sırasında olması bu amilin bir daha göz önündə olmasının bir nümunəsidir. Müşfiq Məmmətli bildirir ki, ancaq vaksinasiya prosesinin başlanması hələ tam virusun bitəcəyi anlamına gəlmir. Yoluxmanın əsas riskli amili təmas vasitəsilə yoluxmadır. Bu baxımdan biz yoluxmanın mənbəyini həm burada bloka etmiş oluruq, o cümlədən həmin o riskli peşə sahiblərini qorumuş oluruq. Bununla da yoluxmaların intensivliyinin daha da aşağı düşməsinə səbəb olacaq. Bununla paralel şəkildə qoruma tədbirlərini də tətbiq etdikdən sonra insanları hər biri bir fərd olaraq biz yaxın 3-4 ərzində çox müsbət nəticələrin olacağını müşahidə edəcəyik. Qeyd edək ki, vaksinasiya prosesinin ikinci mərhələsi isə fevralın 1-də başlayacaq.